qalxırıq qızın zirvəsinə. Gözəlliyə baxın. Burada Qırqızın Laçın üzü. Üzü belə Şam kənd dərəsi. Bura Şam kənd dərəsidir. Nağdalı kəndinin ərazisi. Gözəllər gözəli Qırqız yaylağı. Burada yaylaqlardır. Bunun o üzü çiçəkli yaylağıdır. Bayaq görünürdü. İndi üstün bulud alıb. Burada çilgəz yaylağıdır. Başı qarlı dağda. Üstündə buludlar var, görsənmir. Dəli dağdır. Deməli, Dəli dağ Mıxdökən silsiləsinin zirvəsidir. Mıxdökən silsiləsi də bax oradan başlayır. Üzü belə gəlir. Buradan birləşir Qırqıza. Elmi ədəbiyyatda bunu bu dağ silsiləsinin adı əslində Qarabağ dağ silsiləsi gedir. Qırqız dağda həmin o silsilənin bir hissəsidir. Üzü belə də Şam kənd dərəsi. Şam kənd kəndi əslində 5 para kənddən ibarətdir. Şam kənd, Çorman, Bozdağan, Ələkçi, Nağdalı. Hamısı birlikdə elə hamıda Şam kənd deyir. O qarşıda görünən dağda Şıxlı dağıdır. Gözəldir. Burada bir dənə tiqaş. Bax, orada durur. Bu birinci müharibədən qalıb. O vaxtı bundan bizim kətdə 2 dənə var idi. Biri kəndin içində idi. İndi yekimdə qalığı durur. Biri də budur. O vaxt gətirmişdilər belə. Yüksəkliyə ki, ondan burada ermənilərin vertolyotunu vursunlar. Uşaq vaxtı onun içində çox oturmuşam. Belə. Hə, burada